Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində satışa yeni çıxmış 3 otaqlı əla bir həyət ev çəkib təqdim edirik. Evimizin belə geniş bir həyəti var, üstü navesdir. İki maşını rahat şəkildə saxlaya biləcəyiniz iri bir həyəti var. Deməli, burada sanitar qovşaqlarımız var, ayrı-ayrıdır, tam təmir olunubdur. Çəkib təqdim eləsin. Deməli, ev yerləşir 596 nömrəli avtobusun sonuncu dayanacağında. 596 nömrəli avtobusa çox yaxın bir məsafədə yerləşir. Navesi çək göstər, üstü qəşəng navesli bir dənə buranın lambirini vurulmalıdır. Həyəti genişlik, məhəlləsi yaxşıdır. Hündür və quru bir ərazidir. İri bir həyəti var. Otaqlar da həyət qədər iridir. Ümumi sot yarım torpaqda yerləşir. Deməli, evimizin giriş hissəsidir. Deməli, iri bir hol hissəsidir. Buradan daxil olduqda burada mebel yığa bilərsiniz. İki dənə burada böyük otaq var. İndi bunun biri burada belə iri bir qonaq otağıdır. Burada da eyni kvadratda bir dənə otaqdır. Yəni bunun hansını istəsəniz qonaq otağı, yataq otağı kimi istifadə edə bilərsiniz. Qeyd edim ki, evimizin isitmə sistemi kombidir. Kombin aparatı radiatorla yığılıb. Orada bir dənə əlavə kondisioner var. Burada yerləşir bizim mətbəx. Mətbəx də yaxşıdır. Evin satış qiyməti 56 min manatdır. Nağd şəkildə satılır və qeyd edim ki, mənzilimiz, gördüyünüz bu həyət evimiz kreditlə satılmır. Sənəd bələdiyyədir, ancaq nağd şəkildə satılır. Başqa nəsə sual olarsa, evə baxmaq istəsəniz, aşağıda bizim əlaqə nömrəmiz qeyd olunub, zəng edib məlumat ala bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.